içkidə sinəsini qabana verib, döyüşən, vuruşan, nə bilim mən, yeri gələndə kimisə başına papka atar, kimisə telefonun əlindən alıb yerə çırpma həddinə qədər gələn. Mərkəzi Seçki Komissiyasının açıqladığı siyahıda 92 saylı Zərdab Ucar Seçki Dairəsindən qalib elan olunan YAP üzvü Jali Əliyeva komandasına ziyafət verib. Kamera qarşısında qısa açıqlama verən Əliyeva nümayəndələrinin digər namizədlərin müşahidəçilərinə qarşı etdiyi hərəkətlərə haqq qazandırıb. Jali Əliyeva rəqib nümayəndələrin başına qovluq çırpan, telefonlarını əllərindən alıb yerə çırpmaq həddinə çatan nümayəndələrinə xüsusi təşəkkür edib. Deyirəm, bu seçkidə sinəsini qabana verib, döyüşən, vuruşan, nə bilim mən, yeri gələndə kimisə başına papka atar, kimisə telefonun əlindən alıb yerə çırpma həddinə qədər gələn Rəna'dır, Yusif Ardadır, Yusifdir, Heyrandır, Rizvanədir, haradasın uşaqlar və s. adını başqaları kimi çəkə bilmirəmsə, mənim üzrünü hesab eləsinlər.